Zamanə pis gəldik ifadəsini bütün zamanələrdə istifadə ediblər. Çünki həmişə zamanədən şikayət edən insanlar olur. Güclənmək və irəliləmək naminə fürsətlərlə tanış olmaq üçün bu videonu sonuna qədər izləyin. İnsanlar məsələləri həll etməyə bacarıqları kifayət etməyəndə kənarda bir günahkar axtarırlar. Hər şey elədim amma alınmadı. Deməli təqsir məndə deyil. Həqiqətən də hər şey eləmisənmi? Hər şeyi elədinəmsən, hər şeyi bazarırsanmı ki edəsəndə. Bu nə dövr idi, gəldik, düşdü ifadəsini kimlərdənsə haçansə eşitmisiniz. Onlar da daha əvvəl kimlərdən sə işidib öyrəniblər. Dünyaya gəldiyiniz gündən öyrənirsiniz. Yemirəyi, danışmağı, dalaşmağı, barışmağı, ətrafınızdakıları müşahidə edər öyrənmişsiniz. Həçən küsmək, həçən ağlamaq, həçən sevinmək lazım olduğunu öyrənmişsiniz. İtimdən gəlir deyə ağlayıram, gəlmə sağlamaram deməyin. Bu öyrənmənin şuuraltı səviyyəsidir. Neyroassosiativ yollarla öyrənmişsiniz. Öğrendiklerinizin ekseriyetini öğrendiğinizin farkında olmadan öğrenmişsiniz. Öğrenme insanı güçlendirir. Ancak aynı zamanda insanı öldüren de öğrendikleri de. Ona göre de yanlış öğrendiklerini yeni rakursdan öğrenmeyen lazım gelir. Hayatı bir yola benzetsek, insan doğulduğu günden beri ilerleyir ve çiğninde bir çanta var. Bir yerde hislenirsiniz, o çantaya bir taş atırsınız. Stres getirirsiniz, çantaya büyük bir gaya parçası atırsınız. Hayat boyu o çantaya büyük taşlar, küçük taşlar atmağa devam edirsiniz ve yükünüz ağırlaşır. Bilirsiniz ki, kütlə çoxalanda sürəti azalır. Yükün ağırlaşdığına görə insanın həyatda irəlləmə sürəti azalır. Getdikcə bu yükü daşımaq daha çətin olur. Sürəti zəifləyir, ağırlığın istirabını hiss eləmək üçün bahalı risklərdən neçə şoppinqə çıxır. O əvvəlki kimi rahat hiss eləmək istəyir. Buna görə müxtəlif vasitələrdən istifadə edir. Ancaq faydası olmur. Zamanla anti-depressantlara və ağrı kəsicilərə keçir. Yükünü boşaltmağı düşünmür, çünki onlar onun normalına çevriliblər. Geyd çəkliyinə çevriliblər çantanızı boşaltmaq istəyirsinizsə sizə gözəl xəbərim var. Yüklərinizi atmağa kömək edəcəyik. Həm də sadəcə məsələ yükləri atmaq deyil, daha sürətlə irəliləmək üçün sizin yeni bacarıqlara da ehtiyacınız var. Yeni təhsil mövsümünün açılışı ilə əlaqədar dəyişim kampaniyası elan edirik. İstədiyiniz yöndə sürətli, asan və qalıcı dəyişmək, fərqli bir fərdi gerçəklik yaratmaq istəyirsinizsə bu kampaniyadan faydalana bilərsiniz. Daha yaxşı bir həyat arzuluyursunuzsa bu demək ki indiyəcən heç zaman olmadığınız bir yerdə olmaq istəyirsiniz. Heç zaman olmadığınız bir yerdə olmaq üçün heç zaman etmədiklərinizi etməlisiniz. Hər zaman etdiklərinizin daha çoxunu etməklə buna nail ola bilməzsiniz. Məs heç zaman etmədiklərinizi etməlisiniz. Heç vaxt inanmadıqlarınıza inanmalı, həmişə inandıqlarınıza inanmamalı, heç vaxt dəyər vermediklərinizə dəyər verməlisiniz. Heç vaxt bacarmadıqlarınızı bacarmalısınız. Hər zaman olan şəxs olmamalısınız. Tamam başqa biri olmalısınız gerçəkliyinizi dəyişməlisiniz. Energetikanızı dəyişməlisiniz. Çətin gəlir, deyilmi? Çünki asan və qısa yolları bilmirsiniz. İndiyə qədər NAT tələblərinə çoxlu biznesmen, polis, həkim, vergi və gömrük əməkdaşları, insan resursları üzrə mütəxəssislər, rəssamlar və dizaynerlər, maliyyəçilər, bankirlər, fermerlər və idmançılar qoşulublar. Müəllimlər, jurnalistlər, vəkillər və ədliyyə işçiləri, treyderlər, təşkilatçılar, tələbələr, marketerlər və hətta evdar xanımlar Natın bəxş etdiyi missilsiz dəyişimdən faydalanıblar. Onların bir çoxu hətta master dərəcəsinə yiyənləniblər. Bir dəyişim metodikalarından heç biri tam dəyişim yarada bilmir. Yalnız Nat onlardan hamsından keyfiyyətli və çox dəyişim yaradır. Qavramada seçicilik var, dəyərli dostlar və fürsətləri yalnız fürsətlərə hazır olanlar qazlaya bilər. Nat mərhələlərlə öyrədir. Nat diploma proqramı ilk mərhələdir. Nat diploma proqramını bitirənlər Nat practitioner mərhələsinə keçiş imkanı əldə dilirlər. Mən nasıl çox sevirəm və əminəm ki, siz də sevecəksiniz. Dəyişim kampaniyası çərçivəsində nat diplomam proqramına qoşulmaqla iki workshopda da ödənişsiz iştirak edəcəksiniz. Workshoplardan biri psixoloji travmaların sürətli həllidir. Travmalarınızı, neqativ xatirələrinizi cəmi bir neçə dəqiqəyə sürətlə neytrallaşdırmağı öyrənmək və yerindəcə təmizləmək istəyirsinizsə bu workshop tam sizin üçündür. Xüsusi olaraq onu da vurğulamaq istəyirəm ki, travmanızın və ya neqativ xatirənizin nə olduğunu heç tanışmayacaqsınız da. Bizdə dərdini deməyənlər də dərmanına tapa bilər. Bilirəm, bəzi sizlərinizə illərlə yük olan, dəfələrlə məhkəmə edilən, ancaq unudulmayan belə ağır xatirələrin emosional yükünün cəmi bir neçə dəqiqəyə yoxa çıxması inanılmaz görünür, deyilmi? Ancaq siz bu rahatlığı yaşayacaqsınız. Digər workshopumuz vö isə pul inancının dəyişdirilməsidir. Bu workshop əslində ən çox tələb görən workshoplarımızdandır və dəfələrləm təşkil eləmişik. Zənginlik zehniyyəti çox böyük struktura malikdir və pulla bağlı çoxsaylı məhdudlaşdırıcı inanclara maliksiniz. Ona görə də bu workshop onların hamısını sona qədər təmizləməyə bəlkə də kifayət elənməyəcək. Ancaq çox önəmli bir irəlləyiş əldə edəcəksiniz. Sizin maliyyə vəziyyətinizi ən çox bloklayan qalıpları aşkar edib onlar üzərində çalışmalar edəcəksiniz puldan çox iş görən pul haqqında düşüncələrinizdir düşüncələrinizə forma verən isə inanclarınızdır ağırlığın üstünüzdən qalxdığını hiss edəcəksiniz yüngülləşdiyinizi fərq edəcəksiniz həm də nat proqramında həm workshoplarda gözəl nəticələr sizin olacaq gözəl dəyişim aludətçilik yaradır insan yaxşı hiss etdikcə və həyatı gözəlləşdikcə daha çoxunu istəyir bunu mən öz həyatımda Dəxlərlərlə görmüşəm və görməyə davam edirəm. Belə hal odətçilik xeyridir, çünki hər gün inkişaf edirsən. Oyanış və fərqli bir reallığa sıçrayış sizi gözləyir. Nat həyatımızın hər sahəsində ömür boyu davam edən inkişaf deməkdir. Rahatlığınızı dərinləşdirmək və uğurlarınızı artırmaq üçün bacarıqlara ehtiyacınız var. Daha yaxşı yaşamaq daha çox qazanmaq üçün bacarıqlara ehtiyacınız var. Mən dəyişmək istəmirəm deyilsinizsə təkrar düşünün. Maşınınızı dəyişmək istəyirsinizsə, dəyişmək istəyirsiniz. İtqini tərk etmək istəyirsinizsə, dəyişmək istəyirsiniz. Not sizə iki məsələdə kömək eləyəcək. 1. nələri dəyişmək lazım olduğunu öyrəcəksiniz. İkincisi isə necə dəyişdirəcəyinizi bacaracaqsınız. İnsanları inandırmaq, xarizmatik görünmək, təsir gücünüzü artırmaq üçün bacarıqlara ehtiyacımız var. Energetikanızı təmizləmək, şansınızı gücləndirmək, inancınızı dəyişmək üçün bacarıqlara ehtiyacınız var. Əksər insanlar gözləntilər içərisində yaşayırlar. Onların məqsədləri olmaz, nə istediklərini bilməzlər. Sadəcə bildiklərinin zənn edirlər. Nəsə eləmək deyəndə ağıllarına çox şey eləmək kimi gələr. Həyatın çətin olduğuna inanırlar. Bəzi insanlar isə öz neqativlərini neqativ olaraq hesab etmirlər və hətta bunun fərqində değillər. Hər şeyin cavabı içinizdə var hətta bilmədiyiniz sualların cavabları da içindədir. Biznesinizi böyütmək, işinizi genişləndirmək üçün bacarıqlar ehtiyacınız var. Səbirli olmaq üçün, hazır cavab olmaq üçün, hətta üzünüz gəlməyən adamlara etiraz etmək üçün bacarıqlara ehtiyacınız var. Dünyanın ən yaxşı dəyişim texnikaları ovcunuzun içindədir. Açıqlama bölümündə kompaniya haqqında məlumatlarla tanış olub, daha çox məlumat və qeydiyyat üçün 055 342 3043 nömrəsi ilə WhatsApp və ya zəng vasitəsilə əlaqə saxlaya bilərsiniz. Kompaniya yalnız bu fəyçün keçərlidir. Onlayn və əyani qoşulma mümkündür. İçəri şəhərə ayaq basdığınız andan energetik qaz dəyişməyə başlayacaq və özünüzü güclü hiss edəcəksiniz. Təlimlərdə görüşənədək.